Salam əziz dostlar, əziz qardaşlar, əziz bacılar. Biz qədim Şuşadan reportajlarımızı davam etdiririk. Şükürlər olsun bu günə. Eşq olsun Azərbaycan ordusuna, eşq olsun Azərbaycan xalqına, eşq olsun Cənab Ali Başkomandana. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şükürlər olsun ki, bax bu günü bizə yaşatdılar. Mən Şuşadayam. Mən babam Bəstəkar Süleyman Vəskərovun evindəyəm. İndi bilmirəm buna ev demək olar ya yox. Baxın görün nə günə salıblar bizim evimizi. O evdən demək olar ki, heç nə qalmayıb. Ha, bu evin girişidir. Bax belə. Belə. Bura dayımın qarajı olub. Maşın arxa tərəfdən girib, buradan da çıxıb girib həyətimizə. Olaca belə hasar qalıb. Hasarın rənginə fikir verin. Ağ qırmızı. Ah, bax o vaxtın boyaları belə keyfiyyətdə olub. 28 il ərzində bozarsa da həmə rəngləri qalıb. O qədər oynamışıq burada Cabirlə, obisi qardaşlarımla, bacılarımla. Burada bax o boruları görsünüzsə evin girişi buradan olub. Buradan pilləkən qalxıb o boruların üstündə olan balaca bir meydançıya. Oradan da bir obisi pilləkən qalxarmış bax ora. Əsas evimiz oradaydı. Şüşəbənd idi orada. Böyük bir məkan idi. Böyük bir sənət, mədəniyyət ocağı idi. Azərbaycanın ən görkəmli, Azərbaycanın ən belə deyək, parlaq mədəniyyət xadimləri məhz bu evdə yığışıb Süleyman Ələsgərovun qonaqları olardı. Ha, burada bizim hamamımız olub. Diqqətlə baxın. Kafilə baxın. O vaxtı yaşayanlar bilir ki, bu Çexoslovakiyanın kafilidir. Və bu kafildə bu 28 il ərzində öz keyfiyyətini itirməyib. Belə əziz dostlar, inşallah gələn dəfə Şuşanın digər gözəl yerlərini göstərəcəm sizə. Odur ki, kanalımızı izləyin. Bir dəfə xatırlatmaq istəyirəm ki, bura Şuşadır. 2020-ci il, dekabrın 23-ü, Bəstəkar Süleyman Ələsgərovun evi.